ICESCO-nun texniki missiyası tezliklə Azərbaycana səfər edəcək. Fevral ayın sonuna kimi texniki missiyanın işğaldan azad olunmuş bölgələrə gəlişi baş tutacaq. Texniki missiyanın hesabatı işğaldan azad olmuş ərazilərdəki dağıntılarla bağlı ən doğru qiymətləndirmə olacaq. ICESCO-nun nümayəndə heyəti qayıtdıqdan sonra komanda təşkil ediləcək. Komandada üzv ölkələrlə yanaşı, üzv olmayan dövlətlər də yer alacaq. Növbəti həftənin sonunda biz səfərin hesabatı ilə bağlı ekspertlər təyin edəcəyik və bundan sonra texniki missiyanın səfərini həyata keçirməyə çalışacağıq.